Ermənistanın baş naziri Nikol Paşinyan öz Twitter hesabında Brüsseldə keçirilən görüşdə dəmir yolunun yenidən açılmasına dair razılaşmalar barədə yazıb. Unikal xəbər verir ki, Paşinyan öz postunda Prezident İlham Əliyevi və Avropa İttifaq Şurasının Prezidenti Şarl Mişeli etiketləyib. Üç tərəfli görüş zamanı hökumətlər arası qəbul edilmiş sərhəd gömrük qaydalarına əsaslanaraq, qarşılıqlı əsasda ölkələrin suvenirliyi altında dəmir yolunun yenidən işə salınması barədə razılığı təsdiqlədik. Ermənistan, Rusiya və İrana dəmir yolu çıxışı əldə edəcək deyə Nikol Paşinyan üç ölkənin adının əvəzinə bayraqlarını qeyd edib.